diyarlarımızdan biri sayılırdı. Burada 27 tarihi abide, o cümleden Haçın Türbetli kendinde 1314. ile ait Kutlu Musaoğlu Türbesi, Kengerli kendinde 14. esre, Papravet kendinde ise 17-18. esirlere ait iki türbe, kadim mescitler vardı. Ermenilerin işgalı neticesinde bütün mektepler, tarihi abideler, evler büsbütün dağıdılıp, yerle yeksan edilip. Ağdamda hiç ne yoktu yandıralar. Ağdamı yandırıp söküp aparıflar. Ağdamda hiç yandırmalı bir şey yoktu. 13 yıldır yandırırlar. Bu yıl duyuk düşmüşük ki ağdamı yandırırlar. Muharebelerde kimse o arazini işgal edildi Ermenistan. Ve Ermeni koşunlar, Ermenistan'ın koşunları işgal edildi. Ve onlar hemen arazini yandırmalıdırlar, dağıtmalıdırlar. Çünkü bunlar insani hislerini itirmiş adamlardılar. Onlar için abide, kebir, ağaç, anlayış yoktu. Birisi bir vahşiliydi, faşizmiydi. Dünyada muharebeler olur. Türkler dünyanın her yerini işgal etmiştiler. Ama ne bir kilise tutmuştular, ne bir ev yandırmıştılar, ne bir ağaç kesmiştiler, ne bir kabir dağıtmıştılar. Bildiniz mi? Çünkü muharebelerdi. Bir de var faşizm. Yani bu faşizmiydi. Yani onlar da faşistcesine, faşizmcesine Ağdam'da bu evleri yandırma falanlar, falanlar yandırıplar Ağdam. Ağdam əhalisinin sayı statistik göstəricilərə görə 158 min nəfər, Dağlıq Qarabağın bütövlükdə əhalisi isə 137 min civarında idi. Ağdamların Qarabağın sahibi olduqlarını anlamaq üçün elə bu fakt kifayət idi. Ermənilər yaxşı dərk edirdilər ki, nə qədər ki Ağdam var, Qarabağa sahiblənməkdən söhbət gedə bilməz. Ona görə də nə yolla olursa olsun Ağdamı ələ keçirmək istəyirdilər. Rəsmi məlumatlarda ermənilərin Ağdam üzərinə 1993-cü il iyulun 22-sində hücuma keçdiyi bildirilir. İyulun 23-də Ağdam artıq ermənilərin işğal altındaydı. İnanılmaz məğlubiyyət idi. Ağdamın adı gələndə tir-tirəsən ermənilər uzun illər ürəklərində gəzirdikləri arzularına çatdılar. Qarabağın açarı olan Ağdam şəhərini ələ keçirdilər. Ağdam, Qarabağ savaşında ən çox itki verən rayon hesab olunur. Qarabağ, Ağdam uğrunda döyüşlərin hamısı Azərbaycanın, Ağdamın ən qeyrətli oğullarıydı. Və iyunun 23-də təəssüflər olsun ki, Ağdam getdi. Axşama yaxın bizim döyüşçü dostlarımızdan bir neçəsi, yəni Ağdam oğlanlar, Ağdamdan olan uşaqlar, yəni adlarını da çəkmək olar mümkündür. Məsələn, təzədən Ağdama hücuma keçdilər və arxadan 23 axşam və arxadan qüvvə olmadı, kömək olmadı. Təxribat öz işini görmüşdü. Biz atış ermənilərlə qarşı-qarşıya dura-dura, onlar tankla biz əl silahları ilə, avtomatla, pulamiyotla, uzaqbaşı qrantamiyotla, onlarla yəni. Deyirəm, əl qumbarası davası gedirdi. O üzdən, barının o üzündən ermən atırdı, bu üzündən biz atırdı. Yəni belə bir vəziyyət idi. Onda da elə bir vəziyyət yaranmışdı ki, artıq yenə deyirəm, təxribat öz işini görmüşdü, dağılışmışdı əsgərlər filan. Belə saxlamaq mümkün olmadı. Saxlamaq mümkün olmadı. Ağdam şəhər işğal olunanda Ağdamın 154 min əhalisi olub. 154 min əhalisi olub. Bu 154 min əhalisində 6 min cavan oğlan şəhid olub. Bilirsiniz bu nə deməkdir? Bir şəhərdə nə qədər insan bu qeyrətə, nə qədər də əlil olub, yaralanıb və nə qədər də sağ qalıb. Yəni nə qədər hamı atılmışdır. Yəni o məhdlik deyirsiniz və Azərbaycan milli mən sayın deyə verəm demək lazımdır. Ən çox milli qəhrəman da Ağdamdan. Ən çox milli qəhrəman. Yəni indi o sayın dəxli yoxdur. O bir rayonda az olub ya o rayonun günahı deyil. Yəni ən çox milli qəhrəman da Ağdamdan. Ən çox şəhid də Ağdamdadır. Düz cəbhə xəttində olanlar daha çox qırılmalıdırlar. Çünki bir başa döyüş listindədir. Amma da 6 min yox axı 20 min şəhidin 30% Ağdamlıya düşür axı. Bu məsələnin bir tərəfi. Yəni o Ağdamın məhdliyindir. Bu insanlar
Bu insanlar hadisə başlanan günü Ağdam təkcə vuruşmadı. Ağdam həm də Dağlıq Qarabağın ərazisində yerləşən Azərbaycan kəndlərini qoruyurdu. Azərbaycan kəndlərini o ölürdülər, qırılırdılar, amma o kəndlərə ərzaq çatdırırdılar, o kəndlərə müəyyən silah-sursat çatdırırdılar. Gedib o kəndlərdə qalırdılar. Hələ böyük müharibə başlamamış kiçik o Azərbaycan kəndlərini yandıranda ermənilər falan. Yəni onda da Ağdamlar o missiyanı üzərlərinə götürmüşdülər. Yəni Ağdam cəmaatı bu 6000 də şəhidin verdi. Yəni öz qeyrətini də göstərdi. Və qaldı məsələnin başqa bir tərəfinə ki indiki biraz durumda adam danışa bilmir. Yəni biz hani bu gün Ağdamlılar biraz hamı deyir ki, çıxdılar, gəldilər. Bir dənə səhv vardı müharibə başlayanda. Elə bilirdilər ki, müharibə Ağdam və Ermənistan müharibəsi. Çox böyük. Bax, bu da bizim məğlubiyyətlərimizin biri oldu. Bakıda maddədir. Bala, Ağdamlılar bu ermənilərlə bacarmıyor. Məhdə qal, bu insan nə danışır? Bu Ağdam Stefan Xan kəndi davası deyil, kardeşim. Bu böyük Ermənistanla Ağdam neyinə bilər? Nə qədər silah tapa bilər? Və Ağdamları ki, o həmən hadisədən sonra ən bahalı şəkil bilirsiniz də neçə idi? Azərbaycanda ən bahalı şəkil Ağdamda satılıb. Həmən pulla 3000 manat. Çünki kim ki Xan kəndinin üstünə yerimişdi, onların şəkillərini çəkmişdir. Sonra onlara bir-bir Ağdam polis idarəsinə çağırdılar, şəkilin göstərdilər ki, vəsələ əlində sənin tüfəf vardı, Xan kəndinə gedirdin, 3000 manata şəkili satırdılar özünə. Hamı deyirdi ki, balam sən şəkili neçə aldın? Dedi, 2000 aldım, bu dedi, 2500 aldım. Bax, belə də Ağdamlara bir, həmin o hadisədən sonra Ağdamlar belə bir hücum olmuşdur. Bilirsən, bu müharibə Ağdam-Yerevan müharibəsi deyildi. Bu müharibə Sovet, köhnə Sovet və Azərbaycan müharibəsi idi. Rəsmi olaraq 17 nəfər milli qəhrəman, qeyri-rəsmi yüzlərlə qorxmaz özünü tankın topun altına atan, vətən uğrunda uf demədən canından keçən oğullar yetişdirən bir rayon heç vaxt torpağını qoyub gəlməzdi. Amma belə olmadı. Şerli kəndinə bir dəfə ermənilər daxil olmuşdu. Şerli Eldar var. Şerli Eldar, məşhur oğlan. O kadınlar daya qalxıb, yaba baltı ilə avtomatlı erməniləri, pulamyotlu erməniləri kətdən çıxartmışdılar. İndi Şerli Eldar Ağcabədə yaşayır. Yəni oğlan yaşayır, dur. Çıxartmışdılar. Yəni həmən o dediyimiz o cəsarəti ilə, pulanı ilə insanlar əlyalın da vuruşurdular. Əlyalın da vuruşmağı bacarırdılar. Amma nə qədər olardı bu? İnsanın nə qədər buna gücü çata bilərdi? Yəni böyük bir ordu ilə, böyük bir ordu ilə və sən də əlyalın vuruş. Bu çətin məsələdir. Ağdamın Şerli kəndi var arada. Əsgəran rayonu ilə o Qızılqaya ilə üzbəüzdük. Yəni onlarda bir Qızılqaya deyilən yer vardı. Əsgəran rayonundan üzbəüz dayanmışdı o Şerli kəndi. O Şerli kəndinə 6 dəfə erməni hücum eləyib və pis vəziyyətdə geri qayıtmışdı. Ala bilməmişdi. Verməmişdi onu. Yəni onlara müqavimət göstərib almışdıq. Qaytarmışdıq. Lap yaxınlaşmışdılar da, bir dəfə alınmışdı da. Məsələn, Gülaflı 2 dəfə ermənilər tərəfindən yandırılıb, dağıdılıb, təzədən biz o kəndi geri qaytarmışdıq. Yəni o qeyri-bərabər ki, döyüş deyir. Bu həqiqətən Qarabağda olub. Təkrar eləyirəm ki, məsələn, 20 dənə, 30 dənə tankın erməni tankının qabağında əli yalın dayanmaq mümkündür. Tanksız, texnikasız. Ondan sonra əsker nə edə bilər? Əsker döyüşə bilər də, səngərdə atışa bilər, qarşı-qarşıya atışa bilər. Ya ölə bilər, ya öldürə bilər də. Əsker bunu edə bilər. Bir Naxçıvanik deyilən bir kət var. Kət deyil. Əsgərlərlə Ağdamın arasında ferma binasıdır, kət deyirlər. Fermalardır, yanında da orada işləyənlərin yaşayış yerləri. O Naxçıvanik həm Ağdamı nəzarətdə saxlayır, həm də əsgərləri nəzarətdə saxlayır və Xan kəndinə də yola baxır. O Naxçıvanik niçin erməni qoşunu çalışdı, o Naxçıvaniki tuta bilmədi. O Naxçıvanikdə bəlkə yüzdənlə Ağdamlı olan öldü. Orada o Naxçıvanikədə yalnız Ağdam uşaqları gedirdilər qorumağa. Naxçıvanik ermənilərin kəndiydi. Gedib bizimkilər azad eləmişdilər. Ki, oradan Ağdamı vururdular. Və orada bəlkə 50-60-a qədər
Ermənin teyniqası, ağır döyüş teyniqası o kəndin. Hamba erməni heç vaxt onu ala bilmirdi. Məsələn, uşaq gedirdi, 20 gün içində 100 uşaqdan 60-ı qırılırdı. Yerinə əlavə göndərilirdi, o uşaqlar gedirdi və gedib qırılırdılar. Hamba o kətdən çıxarda bilmirdi erməniler. Ən böyük dəhşət odur ki, bir kətdən 4 il erməni bütün qoşunu ilə bir kətdən ağdamları çıxarda bilmədi. Amma bir gündə ağdamı tuta bilmədi. Deməli, ağdamlar qorumurdu. Adam işğal olunmamışdan biraz evvel bütün ağdamların əlindən, yəni azad könülləri çıxartdı, əllərindən çıxartdılar o yerlərdən və dedilər Sürət Hüseynovun qoşunu, yəni ki, gəldilər, oturdular. Yəni dövlət müdafiə nazirinin qoşunu falan, yəni ağdamlar hamı səngərlərdən çıxarıldılar, döyüş postlarından çıxarıldılar. Ora gəldi, oturdu, 709-cu, mənim bir sözüm var, Azərbaycanın iki böyük bəlası var, biri 907-ci BMT-nin qərarı, BMT deyirəm, Amerika Kongresinin. Biri də 709 onun tərsi, həmən o brigada ki gəldi.